Postpandemiya dövrünə hazırlıq mərhələsində dünya bazarlarında qiymət üstünlüyünün əldə edilməsi üzərindən rəqabət dövlətlərin təşviq və stimullaşdırma siyasətində yeni yanaşmalar formalaşdırıb. Nazirlər kabinetinin qərarı ilə təsdiq olunan malların ixrac qeydi ilə satışı qaydası sahibkarların daha rəqabət qabiliyyətli ixracını dəstəkləyəc. Bu barədə Şamaxıda malların ixrac qeydi ilə satışı qaydası və vergi tutma məsələləri mövzusunda keçirilən tədbirdə müzakirələr aparılıb.